dəyərli tamaşaçılar, hal-hazırda köynə güləşdirilədik. Burada kifayətçi var, səhid ayəti var, Eyyub Baba kifayət. Gördüyünüz bu obyekt Eyyub Baba kifayətə məxsusdur. Buyunuz kafe, smile-lı. Baxın, burada plakatda yazılıbdır. Buyunuz kafe, smile-lı. Gördüyünüz bu kafenin, bu obyekti sabit məhkəmədə çalışan İlyas Səhidzəmdə, İlyas müəllim zəhv edibdir. Hal-hazırda işinlə kənarlaşdırılıbdır həmən insan. Məhkəmədə çalışır Sumqayt şəhərində. İndi kifayət xanım özü ətrafı məlumat verəcək şəhid ailəsi. Zəhvət olmasa özünüz kifayət xanım baş verən hadisə ilə bağlı məlumat verək. O mənə 30 kvadrat torpa sahəsi ayırtmışdı. Onun sonra mən onun dövlətin rüsumunda 3000 manat da işıq pulu da hamısında köçürtdüm. Sonra Rəşad firması adı ilə vermişdilər. Nə Rəşad firması adı ilə vermişdi. Təsdiqsizsə də özüm. Elə oldu ki, mən arendə vermək istəyəndə İlyas Mahmud onu da şeydə işlədi. Apellyasiya məhkəməsində işlədi. Mənim adımdan İlyas Mahmudu, bir də onun vəkili onun göstərin zəhmət olmasa. Budur. Onun vəkili bu sənədi, saxta sənədi apellyasiya məhkəməsinə elə tutun ki, görünsün. Apellyasiya məhkəməsinə mənim adımdan notar usta təsdiq eləyib, qol çəkib, imza çəkib mənim adımdan Mehman adında vəkili. O, apellyasiya məhkəməsində müraciət eləmişdi. Apellyasiya məhkəməsində bunu göstərib, mənim xeyrimə yox, özlərinin xeyrinə qərar qəbul eləmişdilər. İndi o, mən xahiş edirəm də, apellyasiya məhkəməsini də bunları aldadırlar. Bu sənətlə apellyasiya məhkəməsini də aldadırlar. Buraman xanım, Allah deyilsə mənim işimi. Mən çox işdən də xəbərim olmayıb, apellyasiya məhkəməsində mənim işimi. İlyas Mahmudov Sumqayıtın sabiq hakimidir. Sumqayıtın hakimidir, indi hal-hazırda o vəzifədən azad olunub, hörmətli prezidentimizin qərarına, sərəncamına əsasən o işdən, yəni korrusiyaya qarşı onu işdən azad ediliblər. Mən də xahiş edirəm, mənim dükkanımı alıb verilsin. Mən bir şəhid ailəsi kimi prezidentimdən də, Mehriban xanımdan da, bütün qurumlardan xahiş edirəm. O mənə hədər qorxu gəlir. Düzdür, mən onun hədərsindən, qorxusundan qorxmuram. Mən şəhid ailəsiyəm, mən öz qanunumu, öz İşimi tələb edirəm. Mən ondan demirəm ki, mənə gətirsin evimi. Haqqımı tələb edirəm mən. Mən haqqımı tələb edirəm. Mən çox xahiş edirəm bütün qurumlardan mənə kömək eləsinlər. Hara müraciət eləmişsiniz indiyə qədər məhkəmədən başqa? Həm müraciət eləmişəm. Rayon icra başçısına müraciət eləmişsiniz ərazi üzrə. Hə, indi o işə baxılacaq. Rayon icra hakimiyyətində olmuşam. Dedi ki, baxacaq, araşdıracaq sənədləri də ondan istəyir. Hələ ki, o heç kimə cavab vermir. Sizin rayonun millət vəkili kimdir? Bilmirəm. Hansı rayondan məcburi ki? Xətai, yox, şəhid ailəsinin Xətai'dən. Xətai. Fuad Muradov idi, o
psixiatrın qəbuluna yazıldım. Orada mən qəbul elədilər. Mən bu söhbətləri danışdım. Dedim düzdür. Çeyin vaxtı ötüb 10 ildir də 9 ildir mən ona. 9 ildir mənim səhhətimlə əlaqədar mən bu işi dalınca düşə bilmirdim. Özüm xəstəyim. O mənə elə xəstə salıb ki, daha deməyin ki, bir də daha məndə 5 cürə xəstəliyi var. Əsəbimdən, sinirimdən də ayaqlarım tutulub. Bunu Allah şahiddir. Mən sonra orada qəbul olanda dedilər Ədliyyə Nazirliyinə göndərəcək ərizələrimizi Ədliyyə Nazirliyində baxacaqlar. Mən də indi xahiş edirəm, ən çox məni narahat edən Xətai rayonunda məhkəməsində düzgün baxılmadığı kim idi hakim? Səadət xanım. Bu sübutları hamısı o öz qohum məğribəsinin hamısını tökür mənim üstümə. Mən bilmirəm qaynıdır, qaynının arvadıdır. Bu hal-hazırda bu sadə əmsi oğlu işdir burada. Kafeni o işlədir. Harda görsənib ki, mən hörmətli prezidentə xahiş edirəm ki, Ramin Yusufovdan harda görsənib ki, şəhidin adında olan dükkanın yanında kafe olsun, səhərəc orada söhüşlər söhülsün. Səhərə qədər burada dağlı qırğın olur, söhüşlər söhülsün. Zəng eləyirəm, bütün qurumlara müraciət eləmişim. Abinəsə məhkəməsində, Xətai rayonunda polis idarəsində də müraciət eləmişəm. Mən çox xahiş edirəm, polis idarəsində mən kafenin sökülməyini istəyirəm. Mənim dükkanım mənə qaytarılsın, mən artıq heç də istəmirəm. 30 kvadratını mənə qaytarılsın. Mənim yoldaşım içkindir, mən ona nəfəs alıram. Mən pəncərədən baxıram, hər səhər mən özümə gələ bilmirəm, mən gecə yata bilmirəm, mən yoxsuzluqda. Hamısı da şəhid olub, düzdür, vətən uğrunda şəhid olub. Bir vaxt hansı gəlsin, rayonda? Hələ Xətai rayonunda, Ağdərədə. Mən xahiş edirəm, 94-də bir vaxt şəhid olsun, gəlsin düzdür, vətən yolunda şəhid olub. Gəlsin, ölüsü basırıb. Bir də var ki, hələ bir günə qədər mənim oğlum da, qızım da, nəvələrim də həmişə onu arzulayacaq ki, bunun babası itkin düşüb, qəbri də yoxdur, ziyarəti də yoxdur. Mənə 30 kvadrat torpaq ona görə verilib. Mən çox xahiş edirəm, bütün qurumlarda xahiş edirəm. Məni şəhid ailəsi kimi, bir vətəndaş kimi nəzərə alsınlar, mənim hüquqlarıma, ona hörmətlə yanaşsınlar. Bir də mənə əgər bundan sonra mənim başıma bir iş gələrsə, İlyas Mahmudov sizi hədələyirlər. Hədələyir, mənə hədələyir. Mənə deyir ki, daha onun telefonun sözləri var, haradasa 8 bundan qabaq. Mənə deyir ki, sənin dirbidir, boynu bu dalından çıxardaram. Hakim deyir bunu. Hakim dedi, gəldi arvadının yanında, bax burada oturdu. Onun arvadı da, qızı da, əmsi olanlar da, hamısı bilir ki, bu dükkan mənimdir. Bu dükkan mənimdir. Sənədləşib onun adına? Yox, bilmirəm, sənədləşibsə sənəd göstərmir. Ancaq sənədim, kökü, işıqdır, sudur, layihədir, hamısı mənim adımadır. Mən özüm burada durmuşam, gələni gedənə yola salmışam, şəhid azizi olduğuma görə heç kəsən yaxın gəlməyib. Bir dənə o obyektin materialını gətirib verib mənə. Mən o Allahdan qorxaram, verib. Orada verib mənə buradan arenda pulu verib. Öz adıma dükkan almışam. O ancaq hakim orada bildirir ki, Sadıq xanım orada. Həmin marketin, dükkanın sənədləri sizin adınızdadır? Mənim sənədlər mənim adıma idi. Mən oranı satmışam. Dükkan mənim öz adımdır. Şəxsi özümündür. Bura arenda pulu ilə mən oranı qeyri-qanuni yaşayış sahəsində 20 kvadrat o alıb, 5 kvadrat da mənim qardaşım xaricdə Almaniyada yaşayır. O mənə kömək eləmişdi, almışdıq dükkanı. O arenda pulu verib mənə. Ancaq o deyir, o məhkəmədə o göstərir ki, 12.001 vermişəm, 3.001, 3.000. Mən demirəm, mən 3.000 verib, 3.000 də bir verib, 6.000, 12.000, 10.000 verib, ancaq 2.000. O orada çox şeyləri quraşdırır da özünə deyir, yəni ki, mən o qaynı ilə müqavilə bağlamışam ki, evimi sənə verəcəm. Evinizi də istəyir. Evimi də istəyir, bu yataqxanada. Çoxsa mən ondan qorxdum, o vaxtı mən evsiz idim, bir dənə yataqxanada yaşayırdım. Dedim ki, yəni ki, bu da alar əlimdən də. Axı bizim səsimizi prezident eşitmir, çatdırmırlar. Mən xahiş edirəm, Mehriban xanımdan da, prezidentimizdən də. Qəbullarına getmişsiniz prezident aparatına. Qəbullarına getmişəm, ərizələr dəfələrlə yazılıb da, zakatlarda göndərilmişəm də. Heç bir cavab gəlmir. Mən belə başa düşürəm ki, bizim prezidentimizə bizim səsimiz çatmır. Prezidentimiz çox gözəl şəhid əlilərinə hörmətlə yanaşır. İstəklərimizdə hamısı yerinə getirir. Biz vitse-prezidentin qəbuluna getmişsiniz, indi hamı dəvdir, Mehriban Əliyevan qəbuluna gedir. Yox, çoxdan getmişəm, düzün söhür, çoxdan getmişəm, ona da ərzə vermişdim. Hələ ki, cavab gəlmir. Bu yaxınlarda da zakatını göndərmişəm, 15 nömrəli sosial zakatını göndərmişəm, çəkilərdə özündədir. Prezidentinizə indi demədilər, deyilər, Fuad müəllimin qəbulunda, Fuad müəllimdədir, sizi işinizi araşdırırlar, onun əlaqədə getdim. Orada aşağıda mənə qəbul edənlər dedi ki,
Ədlə Nazimini göndərəcək sizin məktublarınızı da araşdıracaqlar. Adı mən çox xahiş edirəm də. Sizə baskılar var bu gündə? Yox, baskılar yoxdur. Həmin sabiq hakim tərəfindən. Hərdə mən özüm görəm, gəlirəm burada, danışdırıram. Elə deyəndə mənə hədə qorxu gəlir, deyir ki, sənin deyir, özündən deyir, mən şikayət verəcəm. Şikayət verəcəm məhkəmələrə. Sizi gördür, başınıza nə oyuna gətirəcəm. Gətirsin, nə oyun gətirir, gətirsin. Mənim ikisi bu idi. Bu şəxslər də ondan narazıdırlar? Yox, bunlar şəxslər bizim şəhid ailələrdir. Bunlar da bilirlər ki, həqiqətən də mən bu dükan mənim adımadır, bu dükan mənim adıma verilib. Mən körpə uşaqlarım körpə olduğuna görə mən bu işə çox yanaşmırdım. İndi uşaqlarım böyüyür, şükür Allaha. Mən prezidentimdən xahiş edirəm. Neçə ildir siz belə problemlə yaşayırsınız? 9 ildir mən bu problemlə yaşayıram. Harada göstərdim? 2000-dən verdim, 11-ci ildən də bu problemlər. Mən yaşayıram, bu şəhid ailələri də bilir, hər dəfə də söhbətləmişəm ki, hakimdir, vəzifəli adamdır, mənim əlimdən tükanımı alıb, qaytarımı mənə hədəf olur. Mən Allahdan başqa heç kəsindən qorxmuram, İlyas Mahmudova özümü də tutub deyirəm, mən buradayım, yaxındayım, nə vaxt istəsək gələ bilər. Gəlsin, mən ölümdən də qorxmuram. Əgər mənim sənədlərimi qaytarmayacaqsə, mən heç nə demirəm, mən prezidentimdən xahiş edirəm. Mən xarici dövlətlərə, xarici dövlətə gedəcəm, xarici dövlətdən mən müraciət istəyəcəm. Sığınacaq istəyəcəm. Ona görə ki, mən şəhid ailəsiyəm, mən o statusdan, mən əgər ondan istifadə edəmirsəm, mən yoldaşımın ölüsü də mənə verilməyib. Əgər mənim yoldaşım bu dünyada yoxdursa, bu dünyadan gedib şəhid olubsa, İlyasın, İlyas Mahmudovun heç qohum əqrəbəsində şəhid yoxdur. Əgər şəhid olsaydı, kafe tikdirməzdi. Birincisi kafe tikdirməzdi. İkincisi də şəhid ailəsinə, elib ki, mənim torpağım deyil, şəhid İlyas Mahmudov torpağıdır. Mən şəhid ailəsi gəlib bundan müraciət edirəm, aylıq mənə heç olmasa, burdan produk verginə. Heç onu da eləmir. Ayda 20 manat, 50 manat, nə bilim 40 manatlıq mənə produk verirdi, onu da daha vermir. Bu adam heç kimdən qorxmur, deyib ki, kimə istəsən şikayət edir. Mən internetdə oxuduğuma görə, internetdə oxuduğuma görə prezidentin qərarı sərəncama əsasında o işdən azad edə bilər. Mənə də sual verirlər ki, deyə bilir, indi siz ondan şikayət etsin, mən ondan indi şikayət edə bilərəm. 2011-ci ildən məhkəmənin qərarları var, məhkəmə ilə. Düzdür, bu qərarlar hamısı mənim xeyrimədir. Ancaq ki, orada nəsə səhv işlər olublar. Ancaq ən çox da məni narahat edən bu apellyasiya məhkəməsində mənim imzamla, görüm onun adı nədir? O yazdıdır, Bizə göstərin, özünüz baxmayın ona. Burada ən çox məni narahat edən bu sənəddir ki, İlyas Mahmudovun tutduğu vəkil, Mehman adında vəkil Qara Qarayev işləyir. O mənim adımdan bunu notarusla təsdiq elətdirib apellyasiya məhkəməsində iş görür. Apellyasiya imzanız var orada? Yox, yox. Mənim imzam deyil. O mən xahiş edirəm ki, imzam da, məktub da, hamısı da bunlar ekspertiz gəlsin. Mehman özü üçün mehman ola bilər. Mənim üçün mehman deyil. Yəni adınızdan imzalayıblar. Mənim adımda həm imzalayır, həm də notarusla təsdiq elətdirir. Bax, burada təsdiq elətdirir. Notarus adamın özü olmadan, o hansı notarus ki, sənədi təsdiq eləsin. Rəhimov. Bu bilmirəm, hansı notarusdursa ki, Rəhimovdur, notarus yazıb orada qol çəkib. Bunu mən məhkəmədən götürmüşəm, Ədliyyə Nazirliyi var. Saxta sənədlə bağlı məhkəməyə müraciət edə bilərsiniz. Gün təsdiq eləmir. 11-ci ildə mənim adımdan bunlar apellyasiya məhkəməsində notarusla saxta sənədlə istifadə edir. Mənim adımdan istifadə edir. Əgər məni apellyasiya məhkəməsi yəqin ki, məni çağırsaydı, məni dəvət edəsəydi, mən oraya gəsəydim, mən belə başa düşürəm ki, apellyasiya məhkəməsi şəhid ailələrinə yəqin hörmət eləyər. Şəhid ailələrinə yəqin ki, hörmət eləyər, şəhid ailəsinin adına da qərarı qəbul eləyə bilərdi. Ancaq saxta sənət olduğuna görə, yəni burada yazılır ki, nəzərinizdə bildirəm ki, Bakı şəhəri Xətər rayonu İqlamsayırda yaşayan Eyvuba kifayət, yəni ki, mən onu atqaz eləmişəm da, bu şeyləri, sənədləri atqaz eləmişəm, mehmana havalə eləmişəm, mən heç kəsdən havalə eləməmişəm. Mənim imkanım da yoxdur ki, mən vəkil tutum. Ona görə də mənim hüquqlarım tapdalanır, mən çox xahiş edirəm, çox xahiş edirəm prezidentimdən. Prezidentimizə canımız qorxar. Ancaq mən
çox xahiş edirəm prezidentimdən ki, mənim sənədlərimi alıb verilməsinlər. Şəhid ailəsini tələb edirəm. Şəhid ailəsi kimi tələb edirəm. Məsələn, biz özümüz, uşağımız xəstə olur. Acı səhiyyə rüşvət fonduzdur, baş alıb gedir. Mən 2 ildir ikinci qrup əliləm, həm şəhid ailəsiyəm. Mən dərmanlarımı ala bilmirəm. Qlavras göndərir, poliklinikan qlavrası göndərir. Dərman verənə, dərman verən göndərir. 2 ildir mən malicəmi ala bilmirəm. Bir şəhid ailəsi kimi. Adınız nədir xanım? Bədəlova Rübavə. 94-cü ildə leytinat Allacov Hüseyin şəhid olub, yoldaşım. Bir yerdən də ki, acizə pensiyadan başqa da bir yerdən gəlirimiz yoxdur. İndi 300 manat edib. 300 manata necə dolansın bir ailə? Onların heç bir saatlik 300 manat yaşayışı deyil. Yəni biz şəhid ailələrin nəzərə alsın. O qabaqlarına yemək qoyub yiyəndə, azları da fikirləşsinlər ki, bu aclar, millət acdır, acından ölür. Bizim öz hüquqlarımız vardır, bizim öz hüquqlarımızı tapdalamasınlar. Biz onlarda heç kimlə heç nə istəmirik. Bizə ayrılan torpaq sahədidir, evdir, nədir, hamısın, məsəl ki, özümüzə aid nə varsa onu tələb edirik. Biz heç kəsənin nə işinə qaçışmırıq, nə heç kəsənin evinə, məsəl ki, baskı eləmirik, heç kimə heç eləmirik də öz tələbimizi eləyirik də şəhid ailəsi kimi. Mən bunun danışıqlarını... Sizə özünüzü təqdim edərdiniz? Ağlar ağa verdi Məhərrəm oğlu. Şəhid oğlu. Oğlun İlham ağa verdi ağalar oğlu. Ağdərədə 94-cü aprelin 26-cı yaralanıb, 29-cində dünyasını dəyişib. Ayın 30-cı gətirib mənə veriblər, aparıb şəhidlər xəbərində dəfn eləmiş. Bundan əlavə, bunun danışıqlarını bir şəhid ailəsi kimi demirəm, bunun danışıqlarını qəti olaraq efirə vermək, bunun haqqında necə lazım damcı deyilməlidir, sənədləri qaldırmaq, bunun adamı özünü vermək məhkəmiyə. Onda bilər ki, şəhid ailəsi necə? Ondan da sonra, məsəl üçün, mən bunun haqqında çox deməli deyə bilərəm, buna söz yox. Haqsızlıq olunub xanıma qarşı. Kimə? Xanıma? Xanıma qarşı. Xanıma qarşı bir odur ki, ancaq ona köməklik lazımdır. O ki, 20 ildir də, 19 ildir bu adam bu yerin əziyyətində olan nəfəs ala bilmir, daha məsələn onu deyil. Çünki elə bir vəziyyətdədir ki, bu daha nifrət eləyir. İşlər məsələsinin əksinə gedir, durulmur. Prezidentin dediyi aparat üstəl üstə qalır. Necə ki, bizə ayın 28-i mən İlham ilə görürsəm, orada ki, dedim, mənim danışıqlarım hamısını üstəl üstə qalır. Düz deyil. İcradan mən hal-hazırdələr gördüyümü... Deyirsiniz, məmurlar günahkardır. Bəli. Məmurlar günahkardır. Bəli, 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 məmurlar. Günahkardır. Bunun haqqında çox danışmaq olar. Qaldı ki, indi o tərəfdən mənim... Xanım, tələbiniz nədir? Tələbim odur ki, mən İləs Mahmudovla lazım gəlsəm, məhkəmədə də görüşə bilərəm, belə də görüşə bilərəm. Tələbim odur ki, gətirsin, mənim sənədlərimi versin. Mənim adımdan o istifadə edib, öz vəzifəsində istifadə edib. Çox şeyləri hamısını özünə tərif edib. Özü imzaladıb, özü nə bilim, kimləri isə bura götürüb. Ancaq mən İləs Mahmudovu tanıyıram deyək ki, onun qaynının arvadı, əmsi oldu tanımam. Ancaq onun bir əmsi oldu da Allah şahid ki, mənə gedib sənədləri həqiqətən də o da bilir ki, mənimdir. O da mənə deyir ki, mən bursa İləs Mahmudovdan o mədir içəri, onu da aldadım. Burada tikinti tikəndə o da... Tikinti tikəndə həmin adam da məni bir yerdə olur, sənət dalınca gedəndə də məni bir yerdə olur. O bilir ki, həqiqətən, onun bütün qohum ərbəsi hamısı bilir ki, bu tükən mənimdir. Mənim olub, mənim də olacaq. Mən xahiş edirəm. Prezidentimdən bütün orqanlarda, əgər məni nəzərə alıb... Sabit Sumqayıt Məhkəməsiniz İlyas Mahmudov, səhv etmirəmsə, xanım şikayət etdiyi şəxs İlyas Mahmudovdur. Xanıma məxsus olan şəhid ailəsinə verilən özünə
kafe açıbdır. Kəndin adını verib, kafe Buynuz İsmayıllı. İlyas Mahmudov verib bu özbaşınalığı. Kafe açıbdır. Xanıma məxsusdur bütün sənədlər. Bütün sənədlər xanıma məxsus olmasına baxmayaraq. Zəbt edibdir qanunsuz olaraq, bu da həmən bu kafenin içidir. Zəbt edib bu kafeni və xanımı təhdid edir həyatımla. Deyir ki, bizə heç kim heç nə edə bilməz. Yəni, bu da xanıma bu, yəqin ki, aidiyyatı orqanlar yəni işləyirsə, bu şikayəti görərlər və bu özbaşınalığı aradan qaldırarlar.